Radio Face. Necə danışırsız gülürsüz axı? Necə öhdəsindən gəlirsiz axı? Siz necə yaşaya bilirsiz axı? Mənə yaşamağı öyrətməyiblər. Səbri, hövsələni, həvəs istəyi, qaynayıb qarışmaq xoş səs istəyi. Nədir həyat eşqi nəfəs istəyi? Mənə yaşamağı öyrətməyiblər. Zəifə tabanda qəstə durmağı, əzib ayaqlayıb önə vurmağı, mənfəət naminə xətir sormağı, mənə yaşamağı öyrətməyiblər. Qarşında zalımı görəndə əyil, ayağa dolaşma, gəz, veyil, veyil, belə yaşamaq da yaşamaq deyil, mənə yaşamağı öyrətməyiblər. Sevgi də biçindi, nifrət də əkin. Çoxalıb ömrümdə gün keçdikcə kin. Nəyi öyrədiblər bilmirəm, lakin mənə yaşamağı öyrətməyiblər. Danışdım yoruldunuz qulaq asınca. Sustum, anlamadınız yenə susunca. Görsəz bağışlayın nifrət qosunca, mənə yaşamağı öyrətməyiblər. Almırsız məzardan ibrət örnəyi, ələ keçirirsiz tapdız hər nəyi. Belə başa düşdüm sizə ölməyi, mənə yaşamağı öyrətməyiblər. Qələmin verilib, rəsmi özün çək. Xəyala cəhd qatsan olacaq gerçək. Özün yaşa, öyrən, demə mənim tək. Mənə yaşamağı öyrətməyiblər. Mənə yaşamağı öyrətməyiblər.